Zabani döyüşü. Zabani döyüşü İsmail Səfəvi Anadolu'da özünə tərəfdar topladıqdan sonra Ərzincanda kesilen müşavirəsində Səfəvilərin irsi düşməni Şirvanşah Fərrux Yasarı müharibəyə başlamaq qərarı aldı. Və 1500-cü ildə Fərrux Yasara qarşı təqribən 7000 tərəfdarı ilə hücuma keçdi. Qoşunun Əmir Bayram xan Qaramanlının başçılığıyla Təkəli və Zülqədər tayfalarından olan döyüşçülərdən ibarət avantqard dəstəsi qoyun ölümü deyilən yerdə kürü keçməli idi. Lakin Əmir çayı keçməyi mümkün hesab etmədi. Özünü yetirən İsmail birinci olaraq atın üstündə üzəri qarşı sahilə çıxdı və ardınca bütün qızılbaş qoşunu çayı keçər Şirvanşa Şamaxıya doğru irəlilədi. Bu vaxt İsmailin qarşısına çıxan Şəki hakimin qoşunları darmadağın edildi. Şirvanşah Şamaxıdan çıxaraq yaxşı möhkəmləndirilmiş Qəbələ qalasına getmişdi. Şamaxıda əhalinin şəhərdən qaçmasını qarşısını almaq və onların təhlükəsizliyini təmin etmək məqsədi ilə İsmail adamlarından Qulu bəyi Şamaxıya göndərdi. Lakin İsmail Şamaxıya daxil olanda öyrəndi ki, bütün əhali şəhəri tərk edərək dağlarda gizlənmişdir. Bir neçə gün Şamaxıda dayanan İsmail Şirvanşahın öz qoşunları ilə Buğurt qalasının yaxınlığındakı meşədə düşərgə saldığını öyrəndi. İsmail düşməni təqib etmək qərarına gəldi, lakin onu həmin yerdə tapmadı. Şamaxını tutması xəbərini alan Fərrux Yasar Gülüstan qalasına səkilməyə qərarı almışdı. Lakin o həmin qalaya çatı bilmədi. İsmail qoşunu ilə Cabani adlanan yerdə onu haqladı. İsmail 7000-lik süvarisinin başında 20000 süvarisi və hərbi nizamla düzülmüş 6000 piyadası olan Fərrux Yasarın qoşunlarını darmadağın etdi və Şirvanşah özü isə qaçdı. Şirvanşah qoşunlarının salamat qalmış hissələri Gülüstan qalasına çəkildi. Qızılbaşlar qənimət olaraq çoxlu əmlak və malqara ələ keçirdilər. Onlar öldürənlərin başlarından qələbələrini təsdiq edən qala düzəltdilər. Şirvanşah atla Buğurt qalasına tərəf qaçmağa başladı. Lakin Qızılbaş dəstəsi Gülüstan qalası yaxınlarında onu haqladı. Hüseyin bəy lələnin cilovdan şah gəldi ağa üzdən tanımadığı Şirvanşahı atdan çəkib salmış və başını kəsərək İsmail'e gətirmişdi. Əsir Şirvanlılar Fərrux Yasarı meydan tanıyıb onu dəfn etdilər. Fərrux Yasar məğlub edilərək həlak olduqdan və Şamaxı alındıqdan sonra İsmail atasının və babasının qisasını almaq üçün tutduğu bütün əsirləri öldürdü. Qızılbaşlar öldürənlərin başlarından qələbələrini təsdiq edən qala düzəltdilər. Şirvanşah qoşunlarının vuruşmadan sona salamat qalmış hissələri Gülüstan qalasına çəkildi və İsmail qoşunları tərəfindən mühasirə alındı.